Salam əziz müəllimlər, hər vaxtınız xeyirli olsun. Bu günləri sizlərlə MHM tədris mərkəzinin təşkil etdiyi mövzу sınaq 8-dən ibtidai riyaziyyat suallarının izahına baxacağıq. Başlayaq birinci, yəni 21-ci sualımızdan. Rəqəmlərin müxtəlif ən böyük 5-ə bölünən tək ədəd. Neçə rəqəmli deyir? Bilmirəm. O zaman ən böyük ədədimizi yazaq. 9, 8, 7, O, diqqətli mən qulaşmına. 5-ə bölünən tək ədəd deyir. 5-ə bölünən ədədə nədir? Sonu ya 0 olmalıdır ya 5. Tək ədəd deyilsə, deməli bu ədədin sonu 5-dir. Rəqəmləri müxtəlifdir. 6, artıq 5 yaza bilmərəm. Burada 5 arxada olacaq. 4, 3, 2, 1, 0, 5. Yazdıq. Ən böyük ədədimiz budur. Başqa bundan böyük ədəd yoxdur rəqəmləri müxtəlif olan. Çünki riyaziyyatda maksimum 10 rəqəm var, düzdürmü? Sonra deyir görəy. Ədədin minliklər sinifi bu təkliklər sinifi, bu isə minliklər sinifidir. Minliklər sinifinin rəqəmləri cəmi 4 3 2 deyil. Buların rəqəmləri cəmi nə çəliyik? 9. Təkliklər sinifinin rəqəmləri cəmi isə olur 6. Cəm neçə vahid çoxdur? 9-6 çıxanda olur 3 vahid çoxdur. C bəndi. Keçək 22-ci sualımıza. Şərti keçirdək. 105 + 23 üstə gələk 80 bölək 6x + 2 bölək 8 + 11 bölək 4 üstə gələk 3 bərabərdir 115. İndi qulaqs mənəm. 105-i 105 keçirdim digər tərəfə. 105 getsəm digər tərəfə qalacaq elə bir 115-dən 105-i çıxsam qalacaq ə 10 qaldı 10. İndi hər tərəfdən bir mötərizə açıram. Çöl, Mötərizənin çündürdüyü yoxdur, hər tərəfdən bir mötərizə açdım. Burda +2 keçsəm digər tərəfə bərabər də nə olacaq? 7. Mötərizənin içində böl 4 var. Keçsəm digər tərəfə olacaq vırma bərabər də olacaq 28. -ə. Hər tərəfdən bir dənəsini açıram. Mötərizənin çördə birinci +23 var. Keçirirəm digər tərəfə. 28-dən 23-ü çıxacam, plus olduğu üçün çıxanda qalacaq nə? 5. İndi 80-i 5-ə böləcəksə, elə bir 80-i nəyə böləndə 5 eləyir? 80-i 16-ya böləndə. Lap mötərizəyə yazaq. 6x+2/8+11 = 16-ya. Elə bir 80-i 16-ya böləndə 5 eləyir, da. İndi hər tərəfdən bir mötərizə açıram. 11-i keçirirəm. Olur 6x+2/8 = 5. 6x + 2 8 keçəyə vurulacaq, olacaq 40. 6x = 38. Görün məndən nə istəyir indi? Tənliyin kökünün 3 misli. Tənliyin kökü nədir? x. Bunun 3 mislini istəyir. Yəni bizdə nəyi istəyir bu? 3x-i istəyir bizdən. Bu 6x = 38. 38 6-ya bölünmədi. Çünki nə edəcəm? Hər tərəfi 2-yə böləy. 6-nı 2-yə böləndə olacaq 3x = 38. Eləbib. Hər tərəfini nə edirəm? 2-yə bölürəm. O belə bölə hər tərəfi bölə bilərəm. Olacaq 3x = 19. Elə məndə nəyi istəyirdi? 3x-ı. Cavabı nə olacaq? 19. E bəndi. Keçək 23-cü sualımıza. Bərabəryanlı üçbucağın yan tərəfi oturacağından 3 dəfə böyükdür. Bərabəryanlı üçbucağın yan tərəfi oturacağından 3 dəfə böyükdür. Bərabəryanlı olduğu üçün 3x 3x yazdım. Yan tərəfinin A, indi gör nə deyir. Yan tərəfin 2 misli ilə 3x-ın 2 misli ilə oturacağın cəmi 13-dür. Bu eləyib 6x + x olacaq 7x = 13-ə. Bu qalsın öz yerində. Deyəsən mənim 13-ə bölmür. Sən də qalsın bu yerində. Sən işin yoxdur. Mənə deyir ki, bu üçbucağın perimetrin tapın. Perimetr nədir? 3x, 3x, x. Perimetr nəyə bərabər oldu? 7x-a. Elə bu adam məndən nəyi istəyirdi? 7x istiyi, düzdümü? 7x nəyə bərabərdir? 13-ə. Və salam, cavab oldu 13. Səla, görək nə deyəndir 24-cü sualımızda. Deyir ki, rəftə 5 dənə 20 vərəqli. Yazıram. 5 dənə 20 vərəq. 6 dənə 40 vərəq. Bir neçə dənə bilmirəm x dənə 60 vərəq. Bütün dəftərlərin vərəqlərinin cəmi. Bunun 5 dənə 20 vərəqdirsə 5i 20-yə vuracam, 6-nı 40-a vuracam. Burada da x-i 60-a vuracam. Bunları cəmləyirəm, eləyir 100 340 340 + 340 + 60x. Bunların cəmi oldu vərəqlərin cəmi Dəftərlərin sayıları cəmi. Sayları nəçədir? 6, 5, 11 + x. 11 + x-dan 44 mislinə bərabərdir. Vərəqlərin sayı dəftərlərin sayıları cəminin 44 mislinə bərabərdir. Bizdə nə isə soruşur? Neçə dənə 60 vərəqli dəftər var? Yəni bu x-i soruşur bizdən. 340 + 60x 60x bərabərdir. bərabərdir. 44-ü vuracam 11-ə. 484 + 44x. 16x = 144. x = 9. Elə məndən bu x soruşuldu. Cavab oldu 9. Keçək 25-ci sualımıza. Bir kvadrat verilib, perimetri deyilib bizə 60dir. İçəridə bir rəngli hissə göstərib, belə deyək. Belli olsun. Önemli değil o istese. Aha. Bundan sonra önce diye. uygun olsun da. Aha. -hı. -hı. 60 olan kvadratdan söhbət gedir. Fətalın perimetri 60dsa 60-ı böləcəm 4-ə eliyəcək 15. Tərəflərimiz olacaq 15, 15, 15, 15. Bu əyri xəttin uzunluğu nə qədərdir? Düz xətləri bilirəm ki, 15-dir. Bəs bu əyri xətt bilmirəm nə qədərdir olsun uzunluğu bir B olsun. Mənə deyir ki, rəngli hissənin perimetri 35-dir. Rəngli hissənin bir tərəfi B-dir, bir tərəfi 15-dir. B + 15 = 35. B bərabər oldu 20-yə. Deməli bura 20-dir. Yədin rənglənməmişisə onun perimeterini tapın. Rənglənməmişisə yuxarıdakıdır bura. 15, 15, 15, bir də bu hissədə buna bitişikdir 20. Elə belə 15, 15, 15, bir də aşağı hissə 20. Bərabər olacaq 65-ə. 26-cı suala baxaq. Çıxılan azalanın yarısından 4 vahid çoxdur. Azalan çıxılan bərabərdir fərqə. Bunu bilirik ki biz azalan çıxılan bərabərdir fərqə. Çıxılan azalanın yarısından 4 vahid çoxdur. Azalan 2x olsun. Niyə deyir? Azalan çıxılanın yarısından. Bunun yarısı olur x. 4 vahid çoxdur. Gəl burdan fərqi tapaq. Hələ ki bilmirəm fərqi tapaq. 2x - x 2x - x - 4 mötərizənin qabağında mənfi var deyə bərabərdir fərqə. Bu 2x-ın x-çıxanda x-4 bərabər fərqə. Fərqimiz oldu x-4. Adam nə deyir mənə indi? Sövrə nə deyəcək? Fərqin çıxlan söbət çıxlandan gedir. Çıxlan azalanın yarısından 4 vahid çox, həmin bu çıxlan x+4. Fərqin, fərqimiz x-4 tapuşanda, düzdürmü? Fərqin yarısından 3 dəfə çoxdur. Fərqin yarısından 3 dəfə çoxdur deyir. İndi burada bölmək 2 vura keçsin, bu vurma olsun bu tərəfdə. Olacaq x + 4 vuraq 2, x - 4 vuraq 3, 3 qalsın o tərəfdə. Bunu vurbaçaq 2x + 8 3x - 12. 3x-dan 2x-i çıxanda olacaq x, şaqələr müxtəlif olduğu üçün toplanacaq 20. X nəyə bərabər oldu? 20-yə bərabər oldu. İndi mənə deyir ki, bu adam fərz fərqi tapın deyir. 20-ni aparıb qoysam 20 - 4 = 16 olacaq. A bəndi. 27, görəsən şey mənalı bir sualdır. Görək 27dən nə deyir bizə. Ağlarındakı ağlanda müəyyən qədər məsafə olan Rüstəm və Hikmət qarşı-qarşıya gəlsələr, tutaq ki, Rüstəm burada dayanıb, Hikmət də burada dayanıb. Qarşı-qarşıya gəlsələr, V Rüstəm v hıkmət toplanacaq 2 dəqiqədən sonra deyir görüşəllər 2 dəqiqədən eyni istiqamətdə çıxsalar, getsələr, hərəkət et etsələr, o zaman v üstə - v hıkmət 10 dəqiqədən sonra görüşəllər. Məsafələr bərabərdir. Elə bir onsuz eyni məsafədən söhbət gedir də. Qarşı-qarşıya gəlsələr 2 dəqiqədən sonra görüşəllər S-ə bərabərdir məsafiyə. Eyni istiqamətə getsələr də yenə v üstə minus v hikməti vraq onun yenə s-ə bərabərdir. Bunlar bir-birinə bərabərlər. Belə də olsa eyni yolu gedirlər, belə də olsa eyni yolu gedirlər. İndi bu tərəf hələ keçə bunu yazaq. Burdan 2 ilə 10 ixtisar keçəcəq 5. V üstdə v hikmət bərabərdir 5 dənə v üstdə - 5 dənə v hikmətə. İş sistemləri bir tərəfə yox, himmətləri bir tərəfə V himmət plus keçicə olacaq 5 dənə V himmət bərabər 1 Be 5 dənə V üstəm - V üstəmə 5 dənə burada 1 dənə olacaq 6 dənə V himmət bərabər 5 dənə də bir, bir dənəsini çıxanda qalacaq 4 dənə V üstəmə Bular 2-yə ixtisar gedirlər, qalır 3 dənə V himmət bərabər 2 dənə V üstəmə Ya da saxlayım. Buların bərabər olması üçün, bunların bərabərləşməsi üçün. Məsələn bu 3 2 deyil, tərsinə 2 3 yazsan olar. Yəni birinin deyə bir sürəti V, Həkimənin sürəti 2 olsun, V üstəmin sürəti 3 olsun olar, problem yoxdur. Belə yaza bilərsən. Bərabərləyin ödənməsi üçün 2 3 yaza bilərsən. Məlim mən 4 6 da yaza bilərəm, yaza bilərsən, onsuz da eyni şeydir. Yəni 2 3 yazmaq on kifayətdir. Deməli belə çıxır ki, V Həkimənin sürəti oldu 2, V üstəmin sürəti olsun 3. Sonra mənə nə deyir görək bəs deyir ki Rüstəm olduğu yerdə gözləsə. Burda şərtdə veriləndə də diqqətən qulağas. Deməli belə deyək də bu birinin sürəti 2, birinin sürəti 3 deyil. Məsafəmiz bunların bir istəyəsən burada istəsən burada fərqi yoxdur, yerinə qoy. S nəyə bərabərdir? V-dən + V hikmət. Deyildi ki 2 dəqiqədən sonra gövşəllər qarşı-qarşıya. S bərabərdir 3 + 2 * 2. Məsafəmiz oldu 10. Deməli ikisi arasında məsafə 10'dur. Tutdaq deyək 10 metrdir. Bu deyir ki İki saatlıq məsələ bumdur. Deyir, Rüstəm yerində gözdəsə tərpənmir. Hikmət deyir ki, gəlib onun yanına neçə dəqiqəyə çatar? Hikmətin sürətinə qədərdir. 2. V = 2. 10 metr məsafəni 2-nə S = 10/2 5 dəqiqəyə gedəcək. C bəndi. 28. Ay parçası, sınıq xətt, qasırğın xətti, təkəb birinci Belə bir şəkildir. Bax. A sinxəttidir ki, A, B, C, D, E, K, L, N sinxəttidir. A m bunu deyib birləşdirib belə və bir ki, bunu başqa bir rəngdən göstərəcəm, bax. Belə bir şeylə göstərəcəm. A N. 3 dənə deyək kvadrat alınıb. İndi müəllimlər diqqətlə qulaq asın. Kvadrat alınıb sınıq xəttin uzunluğu. Gəl belə yazaq. 4 kvadratsa bunun tərəfləri a a a olsun. Bunun tərəfləri b b b olsun. Müxtəlif kvadratlar var da, ha. Bu tərəfləri c c c olsun. Sınıq xətt hansıdır? Sınıq xətt bu. Buradan 3 dənə a. Bu saymıram da. Bu şey sorğudan çəkilib. Bu a-n sorğudan çəkilib. Sonra sınıq xəttin burdan var 3 dənə b. Sonra yuxarıda isə 3 dənə c. Bərabərdir 60-a hamsını 3-ə bölsəm, a+b+c = 3-ü mötərizə xaricən çıxardırsan, a+b+c 60, a+b+c 60-ı 3-ə böləcəksən, eləyəcək 20. Mənə deyir ki, a-n-in -E uzunluğunu tap. a-n -E nəyə bərabərdir? a-n -E buradan bura qədər deyil, məsafə. a var, b var, c var. Yəni bu a-n = a+b+c-dir. 10 + b+c-yə bərabərdir. 20-yə. Deməli cavab oldu 20. 29. Gəlin nədir 29-dan. 60 metr taxtanı 12 metrlik hissələrə ayırmağa. 60 bölü 12-yə 5 hissə. Bundan 1 çıxatsam 4 kəsim. 4 kəsimidir. 4 dənə kəsməm 18 dəqiqə vaxt gedir. Bu taxtanı 7 hissəyə ayırmaq üçünsa 6 kəsmə neçə dəyəra baxınca x'dır. 4x = 108 bu dəqiqədir. 108x = 27 dəqiqə. Cavab A bəndidir. 30-cu suala baxıraq indi. Günay evdən, Sevinc isə işdən eyni anda hərəkətə başlayıb, qarşı-qarşıya gəlib yolun üzərində yerləşən parkda görüşdülər. Günay evdən çıxıb, Sevinc isə işdən çıxıb gəlib parkda görüşdülər. Günay sürətini verib V = 84, Sevincin sürətini verib V = 70. Sonra nə deyəcəyik? Evdən parka kimi məsafə işdən parka qədər olan məsafədən 42 çoxdur. Təxminən belə deyək də burdakı məsafə S deyək, burdakı məsafə S+42. 42 metr daha çoxdur da bu tərəfdə. Park tərəf evdən parka qədər olan məsafə daha çoxdur. Bunlar çıxıblar, gəlib eyni vaxtda görüşüblər də belə deyək, burda gəlib görüşüblər. Nələri bərabərdir bunun? Sürətləri fərqlidir, yollar fərqlidir, amma zamanları bərabərdir, gəlib görüşüblər. Eyni vaxtda çıxıblar şərtdə deyək, gəlib görüşüblər məsafə zaman nəyə bərabərdir? Zaman t bərabərdir s + 42 gedilən yol bölünsün sürət. Eyni zamanda bunun çurdu eyni vaxt getdiyi üçün məsafə bölünsün sürət. Burdan 14-ü ixtisarlasam 5 6 çarpaz vuracam. 6s bərabərdir 5s + 40-ı 5-ə vurandır. Bu bura vuracam çarpaz. 210. s bərabər 210. İsmimiz 210 olduğu üçün evdən bura qədər 252 məsafəmiz imiş, burada 210. Cəmi nə qədər olacaq? 462. Məsafəni soruşur. Deyil, ev ilə iş arası məsafə nə qədər oldu? 462. A bəndi. 31. 31-də deyir. 423-dən böyük, 497-dən kiçik. 100lü üçlüyə qədər yuvarlaştırdıqda 500-ə nəçə ədəd var? İlk 500-dən 450-dən başlanıb 100-lükə qədər olduğu üçün sağında 5 olduğu üçün 450-dən başlayır. 497-dən kiçik olduğu üçün ən böyük olacaq 496. 496-nın yuvarlaqlaşanda bir rəqəmi 5 üç edir. İndi 450-dən 496-ya qədər neçə dənə ədəd var deyəndə böyükdən kiçiyi çıxırsam üzərinə 1 gəlirsən. Olacaq 47 dənə. Keçək 32-ci sualımıza. A bölünsün B 5 bərabərdir B qalıq 4. B bölək 4 bərabər C qalıq 3. C bölək 3 bərabər D qalıq 2. Bu formada verilib bizə. Adam bizə nə istəyir? A və B tili natural ədədlər olarsa, A ən az neçə olar? Başlayaq ən aşağıdan. Ən az deyirsə, hamısını ən aşağıdır. D ən az natural ədəd nə olsun? 1 olsun. O zaman C nəyə bərabərdir? 3 vuraq B + 2 eliyəcək 5. C-miz oldu 5. Yazdım 5. B nəyə bərabər olacaq? 4 vuraq 5 + 3 eliyəcək 23. B-miz oldu 23. Yazdım B-yə 23 a bərabər olacaq. 5 * 23 + 4 = 119. Məndən a-nı soruşuldu. a bəndi. 33-cü suala baxırıq. Kilogramı 12 manat olan 5 kq, 5 kq 12 manat. A konfeti ilə kilogramı 20 manat olan müəyyən qədər, bilmirəm, x kq, kilogramı 20 manat olan müəyyən qədər b konfeti qarışdırılır. Demə qarışıqlarda bura nədir toplanır də elə belə. Bunun 5 kq-ın biri idi, x kq-ın biri idi. Bunun deyir ki, orta qiymət. Orta qiymət tapanda görək buna nə qədər pul veriblər cəmi. 5 * 12 edirik 60. Bu da nə qədər puldur? 20 * x bərabər oldu 20x-a. Toplayıram buna 60 verlib. Buna isə 20x manat verilib. Bölürəm ümumi çəkiyə, ümumi çəki nə qədər? 5 kq-ın biri, x kq-ın biri idi. 5 + x-a Orta qiymət 18-dir. Ümumi pulu bölürəm ümumi çəkiyə bərabər 18. Çarpaz vururam. 60 + 20x bərabərdir 18 * x + 5. 60 + 20x bərabərdir 18x + 90. 90 2x = 30, x = 15. x bərabər nə oldu? 15. Yəni E bəndi. Keçək 34-cü sualımıza. Deyir ki, 1 kilometrin kvadratı neçə desimetr kvadratdır? Əvvəla 1 kilometr görə neçə desimetrdir? 1 kilometrimiz 1000 metrdir. 1 metrimiz də 10 desimetr olduğu üçün Yəni bu metin yerinə 10 desimetr yazsam, 3 dənə 0, 1 də yanına gələcək olacaq. 4 dənə 0 desimetr, yəni 10000 desimetr. İndi 1 kilometrin kvadratı dediyi üçün 10000-in 10 ilə birçi kvadratı olacaq. 10000-in 10 desimetrinin kvadratı. 10000 10 kvadratını özü özünə vurmaq. Yəni 1 va bərabərdir. 4 dənə 0 var idisə 4 də yanına gələcək. Desimetrinin kvadratı. O ədədində neçə 10 minlik var indi? Bu biz tapdıq ki, burada oldu belə bir şey tapdıq, düzdürmü? Neçə 10 minlik var deyir. 10 min deyəndə neçə 10 min? 4 dənə sıfırı siləcəksən, yerdə nə qalacaq? Yenə də qalacaq 10 min. Oldu 10 min. Cavab D bəndi. 35 Verilən kəsrlərdən ən böyüyü hansıdır? Fikir verin, kəsrlərə baxırıq. Hamsının sürət məxrəci arasında bu 11də 2. Məxrəc arasında 9-dur fərq. Dərs zamanı necə demişdik? Əgər fərq hamsında eynidirsə, düzgün kəsrlərdə düzgün kəsrlərdə böyük olan ədədlər böyük olacaq. Burda ən böyük hansıdır? 22də 13. 22 ilə 13 böyük ədəd olduğu üçün deməli ən böyüğümüz olacaq 22də 13. E bəndi. Keçən növbəti sualımıza. Bu sual sınaqda biraz problem var idi. Biraz şərtdə dəyişiklik eləmişik. Yəqin ki, baxanda da görəcəksiniz. Üç müxtəlif material ədədinin cəmi 80dir. Bu ədədlərdən ən böyüyü ən az neçə olar deyir. Bu tip suallarda ən böyüyü ən az deyəndə demişdik ki, ardıcıl ədədlər götürəsən, müxtəlif olduğu üçün x x+1 x+2 cəmələri bərabərdir 80-ə. 3x = üstəgəl 3 = 80-ə. 3x = 77-yə. x = 77 25 qalıq 2 qalıq. Deməli 25, 26 27 qalığı 2 qaldığı üçün sondan parçalayıb bir-bir gələcəksən. Deməli ədədlərim oldu 28, 27, 25. Ən böyüğünün ən azı olduğu üçün cavabımız olacaq 28. Keçək 37-ci sualımıza. 3 il əvvəl ata oğlundan, yəni keçmişdə ata oğul 5 dəfə böyük idi. x5 x İndiki zamana baxaq. Deməli, indiki zamanda keçmişdən nə qədə gələcəyik ki, gəlir 3 il. Olacaq 5x + 3, x + 3. O keçmişi qaytardı. Sonra deyir ki, 7 sonra. Hara gedəcəyik? Gələcəyə. 7 sonra dediyin 5x + 3 + 7 x + 3, 3 + 7. İnsanlar böyüyür ax ikisdə. Atanın yaşı atanın yaşı oldu neçə? 5 kız plus 10. Oğlunun yaşının 2 mislindən 5 vahit çox olacaq. 5 x plus 10 beraber 2 x plus 20 plus 5. 5 x plus 10 beraber 2 x plus 25. 3 x beraber 15. x beraber 5. x oldu 5. İndi məndən soruşur atağın indi neçə yaşı var? X-in yerinə indiki zamanda atağın yerinə 5 qoysam 5 = 5 + 3 olacaq 28 A variantı. Baxırıq 38-ə. Məllim 4 şagird üçünü, 4 şagirddən üçünü. 4 şagird A, B, C, D oldu olsun. Üçünü neçə fərqli üsulla seçə bilər? Tutaq ki 3, 3 seçir. A, B, C seçə bilər. AC seçə bilər. Sonra AB D seçə bilər. B C D seçə bilər. Başqası varmı? Yox. Müəllim DC A filan, onlar yazmışam. Yəni eyni şeydir. Fərqi nədir? AC D, D C A. Deməli neçə üsulla seçə bilər? 4 üsulla. Müəllim bunu bir-bir yazırıq. Bəli, ibtidai sinifdə bunu bir-bir yazırıq. Riyaziyyatda isə bunu kombinzon 4-dən 3 yazırıq. İndi xatırlayanlarınız olsa, kombinzon 4-dən 3-ü 4, 4 faktorial bölünsün 3 faktorial vurul 1 faktorial. 3 faktora gələcək qalacaq 4. Yəni belə də qısa tapmaq olar, amma bu üsul sizə aid deyil. Yəni xatırlayan varsa məşq dəftərindən yaza bilər. Cavab oldu 4. Sonra 39 bira sıfırda yazılıb. Çünki nə deyir 39? Oxuyuram sualı. Duruğun sudakı sürəti 20 km/saat olan kətək iki körpündə arasındakı məsafəni sürəti 4 km/saat olan çayda axına qarşı 3 saat gedir. Deyir 3 saat gedir. Hələ 3 saat getsin axına qarşı. Sürəti 20-dir, axına qarşıb 4 3 saat elə də 48 kilometr getdi. Deyir ki, motoru xarab oldu. Sahilə çıxmadan elbiz çayın ortasında qalıb, tutaq ki, 15 dəqiqə ərzində təmir edir. Axı çay gedir, axına qarşı gedir. Çayın 15 dəqiqə ərzində, deməli çay geriyə bunu aparacaq. 15 dəqiqə nədir? 15 dəqiqəni saata çevirsəm -də 1/4 saatdır çay sürəti V bərabər 4-dür. O zaman 4 də, vıraq, 4 -də 1 vuraq 4 eləyəcək 1 kilometr. Çay bunu çay bunu 1 kilometr geri aparacaq. Elə bir ki 48 getmişdi 1 kilometr geri qaytdı. Sonra deyək yoluna davam eləyib daha 2 saatda əlavə getdi. Yenə axına qarşı təbii ki davam eləyək. 20 - 4 bu tərəfə gəlmək istiqaməti. Bunun mənzili burdadır tutaq ki. 2 saatda gedir. Bu da elədir. 20-dən 4 çıxanda 16, 2-yə vura biləndə 32. Deməli belə olacaq. 48 getdi, 1 kilometr geri qayitdi minus, plus təzədən 32. Bu da eləyəcək 79 B bəndi. Çox bir şey sualı idi. 40. Bir zər atılır. Düşən xalın 4-dən böyük Olmama ehtimalı hadisəsini tapın deyir. Bir zəratlanda üzləri 1 2 3 4 5 6-dır. 4-dən böyük olmama ehtimalı deyirsə, deməli 1 2 3 4 olmağın hissidir. Yəni 4-ün özü də ola bilər. 6-da 4-dür. 4, 4 dənə hal ola bilər. O da ixtisar gedəcəy qalacaq 3/2 B variantı. Bu qədər. Sağ olun, salamat qalın.